bu kız ölkənin ənlərini axtara-axtara ən qeyri-adi işlərlə məşğuldur. Dara düşsəm, elə ət doğraya bilərəm. Ətdən söz düşmüşkən, biz Masallının Ətcələr kəndindəyik. İndi sual verərsiniz, ət hara, ətcələr hara? Valla bu sualın cavabını da özümdə bilmirəm. Elə yerli sakinlərə verək, cavabı da yerində alaq. Ayda, ne güzel mənzərədir. Hoş gördük. Ay, hoş gəlmişsiniz. Ay, hoş gəlmişsiniz. Leyla xanım. Ne gözəlsiniz belə. Leyla xanım, siz hara, bura hara. Gəlin mi yanımıza? Gəlin. Ayda. Ayda, nə qəşəy iş görürsünüz burada. Çox sağ ol. Bugün nə günüdür belə? Sağ ol, əzizim. Nə günüdür bugün belə? Elə soğuk hava olanda belə yığışırıq biz. Hə. Hə, qapı qonşu öz qayın, quda, ondan baldırsa gəlin, hamısı yığışırıq bir yerə. Belə iş görürük. Hamınız qohum deyilsiniz də, onda qonşular da var. Qonşular da var, qohum da var. Siz orada buğdanı üyüdürsünüz. Ət doğuruyorsunuz, sizdə nehrə çal. Bunun da içində var. Hə, var. Bunun da içində var. Alonu elə siz çaldı. Sizdə parça tikirsiniz. Nə tikirik? Süfrə. Süfrə. Axşama nə hazırlayırsınız? Axşama kətə pişirəcəyik. Aha, sonra? Ondan, cücə borcubaşından lavaş yiyəcəyik. Gəlməmişdən qabaq oxudum, maraqlandım ki, ümumiyyətlə Masallı bölgəsində quymağı çox sevirlər. Soyuq aylarda ümumiyyətlə pişirib yiyirlər. Quymaq hazırlayaq ondan. Hazırlayaq. Hazırlaya bilərik. O zaman siz onu işləyin, üyüdün onu qəşəng-qəşəng. Ətcələrin məşhur yeməyi nədir? Cücə ləvəngi, balıq ləvəngi, mantı, ondan kətə məşhur yeməkləri bulardı. O daş deyəsən köhnə daşdır, hə? Kimindir bəli. O daş? Qaynanadan qalıb. Bəli, bəli, qaynanamdan qalıb. Deyirəm, o xanım üyüddü də o dəni. Bəlkə ondan nəsə hazırlayaq? Hə, hazırlayaq. Ocağımız sönməmiş, tez hazırlayaq. Qoy, bu bir dənə fəridcür deyəyim, da öcə qutardı. İndi qoymaq eləyərik. Leylə xanım, biraz gözlə hələ görək nehrəmiz olub. Yoxlayırıq. Yoxlayırıq. Gəlin. Ay, sağ ol. Burasından yoxlayırıq çöpünü. Bəli, bəli. Bax, onu çalırıq bura. Bunun yağını yoxlayırıq. Yaxşı çalxalanmıyıb, var ya. Var. Boşaldırıq, yoxsa yenə çalxalayıram? Boşaldırıq. Hazırdır artıq. Hazırdır. Görək nə qədər bizdə yağ çıxacaq. Orada qəşən üstü yuxamız, burada nehrə yağımız, sonra quymağımız. Bəli, bəli. Siz bura nə bağlamışsınız? Baxın, dəridir. Bu, dəri yox. Əvvəllər dəri idi. Hə, əvvəllər dəri idi. İndi bu daha asandı, rahatda. Bismillah, rəhman. Əla, süper. Dadına baxa bilərəm. Bəli, baxa bilərsən. İstilavaşla. Bıçaq gətir, hə, istilavaşla. Qoy, bunları götürək buradan. Qazanı götürək buradan. Rəndi götürək. Mən istilavaşı elə özüm gətirə bilərəm. Nərminə xamcı ləzətlidir. Leylə xanım, o yağdan biraz ver, bunun üstünə çalaq. Ətə qoymaq bu. Ay, sağ ol, bıçaq. Nehrə yağı ilə pişirirsə bütün yeməklərimizi. Ətcələrdə ət yeməlisən, ət. Bəli, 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 özə sac üstündə. Ayrı ləzəti var. Kömək eləyim. Sonra nə inir? Bunu necə hazırlayacaq?
Bu necə su tökəcək? İsti su. Çalxalayacaq, bir dənə də yumurta vuracaq. Hə. Çalxalayacaq, düzəcək tavaya, tökəcək tavaya. O yüzü bu yüzü çövrəcək, qurmaq. Eləyək onu. Hə. Leyla xanım, ət ucaya pişdi. Hazır, hazırdır. Hə. İndi quymağı pişiririk. Sacı götürürük. Sacı götürürük. Əla, əla. Ətçələrdə pişirdiyimiz ətlərimiz artıq hazırdır, ləzzətlidir. Elə sacda pişirilən ətin öz ləzzəti var, ha. Hazırdır yağımız. Hə, qoy biraz qaynasın, indaxtacaq. Bunu arpa unundan da çəkib üyüdüblər, qarğıdalı unundan da çəkib üyüdüblər. Bax, keçmişdə belə bir yemək quymaq alınır. Bəli, hazır yiyiblər. Əla. Nə qədər gözləyək indi onu? Pişənə yaxın, bax, belə çöyüdür. Təxminən nə qədər? 10 dəqiqə, 5... 10 dəqiqə, hə, 10 dəqiqə. Gözləyək 10 dəqiqəni. Hazırdır artıq quymağımız. İyi götürdü buraları. Bir dənə gözəl qoxusu var onun. Yəni o zamanlar quymağı belə hazırlayırdılar. Hə, o vaxtda. Nə maraqlı görmüşü var. Təbiyyəmişdə. Çox fərqlidir. Yağı vurmuruq, çünki özü elə yağda hazırlanır. Şəkəri kim istəsə bəhməz əlavə eləyər, bal əlavə eləyər. İndi birinci mən hansının dadına baxım? Hansına baxırsan bax. Birinci ətin dadına baxım, çünki ətçələr əti ilə məşhurdur. Bəli, bəli, bu da nehrə yağdır. Çox sağ olun, gənə bu da limonlarımız var. Bağımızın limonlarıdır. Bəli, bəli, öz həyətimizin limonlarıdır. Öz həyətimizin limonlarıdır. Əla. Ətçələrin ətin dadına baxaq. Necə ləzzətlidir. Gözəl, həqi. Sacda xüsusən qəşən alınıb. Mən quymağın da dadına baxım. Hə, baxın. Sonra siz işinizlə məşğul olun, mən də gedim kəndi gəzim. Get, gəz. Evil peçeni yiyirsən. Çox qəşəndir. Əllərinə sağlıq xanımlar, çox sağ olun. Ruzunuz bol olsun. Çox sağ olun. Həmişə belə gözəl günlərə yığışasınız. Yemək pişirib söhbətləşəsiniz. Çox sağ olun. Sağ olun. Əziyyət çəkib gəldiniz, sizi yada saldınız. Elə televizorlarda sizi görəndə nə olaydı, burada gələydilər. Gəldiniz, çox sağ olun. Siz sağ olun. Sağ olun, sağ olun, çox sağ olun. Çox sağ olun xanımlar, təşəkkür edirəm. Gözəl mənzərədir. Nəvədir yoxsa şagirddir? Oo, xanım qız, xoş gəlmişsiniz. Xoş gördük. Həmişə siz gələsiniz. Çox sağ olun, təşəkkür edirəm. Kəndimizə gəldim, səsə gəldim. Həmişə siz gələsiniz. Çox sağ olun. Nəvədir yoxsa şagirddir? Nəvədir. Örgədirsiniz. Bəli. Öz sənətinizi. Öyrənə bilir? Belə də, öyrənər inşallah. Çindən gəlir, yoxsa məcbur otuzdurmusunuz? Da qanımızdadır da. Məcbur oturmusansa get burdan. Yox, əgər xoşuna gəlirsə otur. Onda yer elə yanında, mən də oturum sənin yanında. Otur. Hə, hardan öyrənmisiniz bu sənət? Özüm. Özünüz? Bəli. Müəlliminiz olmuyor? Yox. Nə maraqlı? Olmuyor. Ancaq səs çalırsınız? Gitara da çalıram, sazda. Ən çox hansına müraciət edirlər? Deyirlər ki, saz çalın yoxsa... Toylarda gitara. Gitara. Alınır, bəyənirlər. Bunu el bilər. Adınız nədir? Adım Süleyman. Süleyman müəllim, sizi obri kəndlər tanıyır? Mən Azərbaycan tanıyır. Vəssalam. Əla dediniz. El şənliklərindən daha çox. Bəli. Belə konsertlərə çıxış edirsiniz, konsert masallıda hansısa bir tədbir olanda çağırır. Çox, 87-ci ildən. O vaxtdan, indi getmirsiniz. İndi o ki, o cavanlıq dövrü idi. Sizi hansı mahnı ilə tanıyırlar ki? Deyirsiniz, mənim bütün Azərbaycanı tanıyır. Hansı mahnını çalanda deyirlər ki, onu Süleyman Usta çalır? Mənim öz mahnılarım var. Birini çala bilərsiniz bizə, fəylə bilərsiniz. Çalaram, amma bu ritimsiz biraz... Elə ebi yox, biz burada bir təhər qulaq asarız, tanıyan da tanıyacaq ki, pəh,
Süleyman usta bir dana hava çaldı, beni qaytardı 87-ci illərə. Çoxu nostalji hissləri yaşadı. Kətdə ümumiyyətlə sizdən başqa saz ifa eləyən var? Yox. Vəbşi musiqisi yoxdur. Maraqlıdır. Ya hamı toy eləsiz, gəlib sizi çağırar. Amma qaldı bizdə bir dənə mənim dövrümdən qabaq bizim kətdə bir dənə aşıq sahib olub. Ondan sonra aşıq olmayıb. Özünüz örgənmişsiniz bu sənəti. Bəs sazı, saz kimi sazıdır? Sazı bunu mənə aşıq Rizvan hədiyyə eləyib. Bu sazın 100-dən yuxarı yaşı var. Bu təxminən 10 ildir məndədir. Bundan qabaq da sazım olub, amma bu sazların ən gözəlidir. Bizim üçün nə qəşəng bir mahnı, şux mahnı ifa eləyə bilərsiniz ki, kəndiniz haqqında, nə bilim? Mirə kəndimi çalaram siz üçün. Kəndimiz? Bəli, fərqi yoxdur. İfa eləyin onu. Baxanda hiss eləyirəm ki, daha çox gitara çalırsınız. Bəli. Gitara bu havasındasınız. Çox sağ olun, əllərinizə sağ olun. Uşağa deyirəm, necə ifa eləyir müəllim? Deyir, mənim vaxtıma girmişsiniz, mən öyrənməliyəm. Uşağın vaxtına girməyək biz. Hə. Onu da Allah qoysa öyrədəcəm. Hə, inşallah, inşallah. Siz dərsinizə davam eləyin, biz də əkçələri gəzməyə davam eləyək. Oldu. Çox sağ olun, şad oldum sizi tanımağa. Həmişə siz gələrsiniz. Sağ olun, sağ olun, çox sağ olun. Sağ olun. Ay Allah, təzə doğulub deyəsən. Sağacaqsınız yoxsa balası yiyəcək? Hə, sağacam, sağacam. Hə, nə gözəl. Gözəl gün olsun. Bunun balasıdır. Hə, bunun balası. Özü alnına bax, ürək formasında. Hə, anasını. Gəl onu bizə göstərin. Anasını oxşuyur da. Gül, ürəkdir, ay Allah. Nə boydadır bu? Təzə doğulub. Neçə günün bu zovudur? Olar bir 15 gün olar. Hə. Sizin adınız nədir? Lalə. Lalə xala, əla. Sağın. Hə, sağıram. Südünüz çox olanda onu satırsınız öz kəndə, yoxsa? Satırıq, satırıq, satırıq. Neçə satırsınız litrini? 1 manata. Ay, maşallah. İnəyimiz yaxşı süt verir, maşallah. Özü yağlı sütdür. Hə. Kömək eləyim sizə sağmağa? Hə, sağırsan gəl. Öyrənmişəm sağmağa. Hə, gəl onda. Ya Allah. İnşallah inək təfi atmaz. Sağırsan gəl. Gəl, gəl çox. Gəl bəri. Şirin sözlər deyək inəyə. Hə, de. Nə deyək? Nə deyəsən, de. Mənim gözəl inəyim. Süt ver mənə, sağım səni. Həmin südü qəşək pişirək, içək, gedək. Anı gəlmədi axı süt. Gəlmir, süt. Sağıram da gəlmir.
Lale xala, hə. Mən sağanda vermirsiniz. Hiss edir ki, başqa adam məni tanıyır, deyib. Məni tanıyırdı, nə? Sizi tanıyır deyə sizə icazə verir. Hə. Siz südünüzü sağın, mən də kəndi gəzim, ətcələri. Hə, gəl. Sağ olun, Lalə xanım. Hə, sağ ol, sən sağ olun. Ay dayı, hoş gördük. Aa, salamun aleyküm, salamun aleyküm. Aleyküm salam, ne var ne yok? Çok hoş gelmişsiniz. Sağ olun, çok siz sağ olun. Siz hara, bizim kent hara. Valla kendi bayağıdan gezirəm. Ara sıra evlerde kimse nese iş görür. Ve yakınlaşıram, soruşuram onlardan ətçələr hakkında heç kəsin dolğun məlumatı yoxdur. Ətçələr, niyə ətçələr, kənd hansı tarixdən başlayır, ümumiyyətlə kəndin məşğuliyyəti nədir, kimdən öyrənə bilərəm? Ümumiyyətlə kənd haqqında məlumat öyrənmək istəyirəm. Onu da qoy, bu əlimdəki ağacı doğrayım, hə. O sıra geniş söhbət edirəm. Siz mənə danışacaqsınız? Bəli. Ay dayı, bir dənə demişdiniz, hamısını doğradınız. Belədir, biz həmişə çalışırıq, əvvəl öz işimizi irəl aparaq, ondan sonra qalanlar. Biz davam eləyərik də, siz mənə məlumatı verin, sonra amma davam eləyərik. Burada elə oturaq, təbiət qoynunda, deyirsiniz belə yaxşı olaq. Laf əla. Təmiz hava həsrətindəyik biz. Laf əla, laf əla. Yenə də çox xoş gəlmişsiniz. İndi siz maraqlanırsınız bu kəndin tarixi haqqında. Kənd əsasən 17-ci əsrdən belə deyək, başlayıb formalaşmağa. Onların məşğuliyyəti ancaq olub heyvandarlıq, maldarlıq, ət çox olduğuna görə. Hmm. Ət istehsalı belə deyək də, indiki müasir dildə ətçilər. Hmm. Bir də ət satanlar. Bəli. Bir də hər evdə at olduğuna görə, ata böyük maraq olduğuna görə, at bilirsiniz də muraddır, atçılar deyiblər bunlara. Kimlər? Atçılar. Atçılar. Kimlər? Ətçələr. İndi bu dilimizdə döyülərək, indi ətçilər, atçılar, yəni mən onlardan eşitdiyim sözə görə. Yəni hər ikisini eşitmişsiniz də, həm ətçəni eşitmişsiniz, həm əti bol olan yer, əti bol olan yer, həm də atçılar. Asılı deyim, gəldilər kəndin adını dəyişməyə, biz etiraz elədik. Niyə? Ona görə ki, bu kəndin tarixi 17-ci əsrə gedib çıxır. Amma yeni adla... Yeni adına təklif eləmişlər ki, yeni adla təklif elədilər ki, güya nə qoyulsun, hansı adı daha maraqlı bilirsiniz. Dedik, yox, elə kəndin adı belə qalsa yaxşı olar. Çünki bu tariximizi biraz yeniləşdirər. Kəndin adı isə qədimdir. Eşitdiyimə görə, Şallı tayfası olub, Ağamətli tayfası olub, İvazlı olub, Alı tayfası olub. Bu tayfalar birləşiblər, bir yerdə məskunlaşıblar, formalaşıb kənd. Bu kənd bəylərinlə, ondan sonra at çaparlarınla tanınıb. Mənim özümün yadıma gəlir, toylarda at çapardılar. İndi çapmırlar. İndi isə düzün deyim, çox az-az evlərdə at qalıb. Məsələn, mənim öz atam bu kəndin ilk ziyalısı olub. Hmm. Uzun müddət rayon pionerlər evinin direktoru işləyib Sovetlər Birliyində. İkinci Dünya Müharibəsinin iştirakçısı olub, orden medallar alıb. Özü kəndin ilk ziyalısı idi, çox şeylər danışardı. Sizi də oxudub da yəqin. Demək, 8 evladı olmuşuq. Hmm. Atam bizim hamımıza təhsil verib. Özünüz bu kənddə işləmişsiniz? Özüm bu kənddə anan olmuşam, bu kənddə böyümüşəm. Cəllabadın indiki Uzuntəpə kəndində müəllim işləmişəm. Hansı fən üzrə? Bədən tərbiyə. Hmm. Bir rəvayətdə deyəcəm, gülməli də çıxsa. Deyim. Rəhmətli nənəm deyərdi ki, pristav gəlib, bunların nəsə düzgün işi olmayıb. Bunları tutmağa gediblər, bunları dəniz, deyiblər, dənizə gediblər. Dənizdən gələndə həmin adamları qarşılayanda deyiblər, bunların harasa atçılardır. Bunlar ətcədilər ki, yəni suyun içində islandılmış şəkildə gəldiklərinə görə bir rəvayətə görə də belə deyirlər.
Yeteri kadar məlumat verdiniz bizə də, bizə baxan tamaşaçılara da. Hər kəs bildi ki, Azərbaycanın Masallı rayonunda Ətcələr adında kənd var. Bilməyənlər də bildi ki, belə bir kənd var və bu kəndin tarixi də budur. Kəndi tanıtdırdığınıza görə də sizə təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Getməmişsə kömək eləyim də bir odunu doğrayaq, sonra gedim. Yəni, qadınlar axı zərifdir, amma istəmərəm ki, zəziyyət verir. Amma bütün kəndin qadınlarına baxırsan, hamısı odun bəli. Doğrayır. Yox, mən əsir, doğramaq üçün eləmirəm də sizə bir kömək eləyim. Həzərimiz olub. Həzərimiz olub, nigarımız olub. Deyirsiz, amma bu əslində kişi işidir, qadın bəli, işi deyil. Bəli, ya Allah deyə sizə mən bir də kömək eləyim. Leyla xanım, Leyla xanım, hoş gəlibsiniz. Hoş gördük. Nə var, nə yox? Sağ olun, Leyla xanım. Kətniyimlə sakitdir. Sakitdir, indi hamısı işlədir. Zəhmət keç kətdir bunlar hamısı. Hə. Yəni, hələsi bir təsərrüfatla məşğuldur. Ona görə də beləcə sakitlidir. Siz özünüz belə gəzdirsiniz, baxın, bəli, görüm nə var, nə yox. Bəli, kəndi gəzirik. Kənd ümumiyyətlə balaca kənddir deyirsən. Bu başından o başına çox rahat keçmək olur. Yox, kənd deyəndə ki, balaca kənd deyir. Yəni, əhalisinin sayı 980 nəfərdir. Aha. Evlərin sayı 180-dir. Xoş gördük, xoş gördük. Salam de bizdən evdəkilərə. Hə, gedək mənim davam eləyir. Siz hara giyirsiniz? Sağa, sola, düz hara giyirsiniz? Düz gedək. Sizin uşaqdır? Qonşudur. Sən hara giyirsən? Bəs oradan gəlirdin? Çaşdın bizi gördün bu yana, onda get bu yana. Gəl onda, gəl yanımızla gəl. Gəl, gəl. Hə, nə yaxşıdır, bütün uşaqlar həyətdədir. Bəli, uşaqların məktəb şey, hazırlaşırlar, dərslərini hazırlayırlar. Lap yaxşı. Gəl, məktəb var da kənddə? Bu kətdə yox, elə qonşu kətdir, bitişik kətdir. Hansı kənddə öyrə? Birinci Səmitran kəndidir. Səmitran. Uşaqlar məktəbi ora gedirlər. Bəli, bəli, yaxın kətdir. Yəni birbirindən yaxın kətdir. Elə məktəb elə yerləşib ki, elə hər iki kəndə münasib yerdir. Oxuyan uşaqlarımız var, əla. Uğurlar arzu edirik bütün uşaqlara, sizə də uşaqlar. Sağ olun, təşəkkür edirik ki, bizim bu Uzqar kəndimizi yad eləyibsiniz və bizi yada salıbsınız, bizim kəndimizi yada salıbsınız, bizim kəndimiz haqqında məlumat örgədirik, hər kəsə göstəririk. Tarix haqqında məlumatlar, yəni canlandırılacaq, göstəriləcək. Sahətdən artıq sizə təşəkkür edirik kəndimizin adından. Ağsaqqallarından, ziyalılar adından, Avçələr adından sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Biz Ətcələr haqqında az çox məlumat topladıq. Növbəti gedəcəyimiz kənd isə Qarğalıqdır. O kəndin adı niyə Qarğalıqdır? Bax elə onları yerində öyrənəcək. Getdik. Saç baxımı və sağlamlığı bütün dövrlərdə istər kişi, istərsə də qadınlar üçün xüsusi önəm daşıyıb. Gözəllik simvolu olan saçların cansız və seyrək görünməsi insanda narahatlıq yaradır. Lakin buna gərək yoxdur. Fitaton bitki tərkibli şampunlar seriyası sizi sağlam saçlara qovuşdurmaq üçündür. Şampun tərkibindəki bitki ekstraktları sayəsində saç dökülməsinin qarşısını alır, onları qidalandırır, canlı və parlaq edir. Mütəmadi istifadəsi baş dərisinin yağ balansını tənzimləyir. Antibakterial göbələk əleyhinə təsir göstərir, qaşınma və kəpəyi aradan qaldırır. Saç dökülməsinə qarşı təbii köməkçiniz Fitaton şampunları. Türkiyə istehsalı olan Nikos brendi artıq uzun illərdir ki, Azərbaycan alıcısının rəğbətini qazanıb. Keyfiyyəti ilə seçilən Nikos məhsullarının çeşid sırasına şampun, duş geli, sabun, dezdorant, deyircəkli antiperspirant, krem və təraş köpükləri daxildir. Nikos dezdorantları və deyircəkli antiperspirantları sizi 48 saat tər və qoxudan müdafiə edəcək. Nikos, dərinizə dəyər verin.
ilk gireceğimiz heyet. Ses gelir ve sese doğru gidirik. Yorulmayasınız. Sağ ol, hoş geldin. Ne işdirsiniz, ne tükürsünüz, ne düzeldirsiniz? Bildirçin yuvası. Bildirçin yuvası. Aynen var ağlı. Özü için düzeldirsiniz bunu, yoksa sipariş verilir? Yok, başkası için. İşin en çetin işini kurtarmışsınız deyəsən. Asanı qalıb, damı. Damı qalır. Şəkil də çəkəcəksiniz bildirçin. O başınla belə. Görək də indi. Necə düzeldirsiniz bunu? 100 manata. 100 manat. Taxta sizdəndir? Yox, yəsindən. Özü gətirir. Siz də əmin. Neçə günə hazırlayırsınız bəs bunu? 2 günə. Bugün neçənci gündür? Bugün ikinci gün. İkinci gün, 2 gündür artıq işləyirsiniz. Bugün təhvil verməlisiniz onda. Başqa nə işləriniz var? Baxa bilərəm. Elə bir dənə budur. Hələlik budur. Öz eviniz üçün nə düzəltmişsiniz? Öz evimizi düzəlib qurtarıb da necə? Yox, nə düzəltmişsiz öz evinizdə? Qapı, pəncərə hamısı gördüyünüz. Deyirlər ustaların evi həmişə yaxşı olmur. Deyir, onu düz deyirlər. Deyir, hamını bəzər. Özünüz gəzər, hə. Ona görə çoxu ustaların xanımları ondan şikayət eləyirlər ki, hamı üçün qəşən düzəltdim, bizimki tökülür, dağılır, qalır. Uşaq beşiyi düzəldirsiniz, sifariş verən var. Sifariş verən olsa düzəldərəm. Amma belə düzəltməmişsiniz. Amma düzəltmişəm. Xanım razıdır sizin işinizdən. Hə? Razısız yanına gəlindir. Gəlin daha yaxından danışaq. Bax, evi deyir 90-cı ildə düzəltmişəm. Ondan sonra evdə heç bir iş görməyib. Sizə rahatlıq qurub, komfort qurub evdə. Hər bir şey edib. Yəni, razısız. Allah da sizdən razı olsun. Bəlkə bizə bir dənə qarığa düzəldəsiniz. Düzəldərəm 2 dəqiqə. O zaman başlayaq. Başlayaq. Bitirdiniz deyəsən. Hə, bitirir. 2 dəqiqə elə düz dediniz. 2 dəqiqə hazır oldu. Nə gözəl qarğadır elə. Ağ qarğadır, yoxsa rəngi deyəcək? Ağ qarğa. Baxa bilərəm? Baxa bilərsiniz. Gör, nə qəşəkdir. İndi bunu bizə verəcəksiniz, yoxsa o dama yapışdıracaqsınız? Problem yoxdur. Götürüm də bunu qarğalıqdan bir simvol olaraq. Qarğalığın simvolu olaraq götürə bilərsiniz. Çox sağ olun, əllərinizə sağ olun. Təşəkkür eləyirəm. Biz gedək. Gözləyin, qərpiz düzəltmişəm, kərpizi göstərək. Kərpiz də düzəldirsiniz, özünüz. Harada? Bu həyətdə. Kömək lazımdır? Lazımdır. O zaman gedək. Kərpici belə hazırlayırsınız, torpaq, saman, su. Bəli. Bu dayanıqlı olur, olur. Dözümlü olur, qırılıb eləmir ki. Yox. Yaxşı, bu kərpici ilə nə hazırlayırsınız? Ev tikirik. Aa, indi, bu zamanədə, nə maraqlıdır. Pisirs, mən kömək eləyim bir açıda. Gəl, gəl, gəl. Nəsə, bu işməyə görə ağır oldu. Bu quruyacaq? Quruyacaq, deyə belə. Hə. Hədə yağış yağmasa quruyacaq. Əla. Sağ olun, çox sağ olun. Deyəsən, qarğalıq haqqında mənə ən gözəl məlumatı elə siz verəcəksiniz. Mən istəyəm də buranı. Keçək, içərdə danışaq. Keçək. Gəlin. Yaxşı ki, sizlə qarşılaşdıq. Çünki görürəm ki, siz kəndinizi sevən birisiniz və kənd haqqında ən qəşəng məlumatları ilə bizə siz verərsiniz. Bəri başlan, Leyla xanım, qızım, sizə xoş gəldin deyirəm. Çox sağ olun. Xoş gəlib, səfa gətirmişsiniz. Gözümüz üstə yeriz var. Çox məmnunam ki, kəndin Ağbirçək müəlliməsi kimi siz bizi yada saldınız. Niyə qarğalıq, nə üçün qarğalıq? Demək, ilə lap birinci sinifə gedəndən atamı, anamı
bezdirmişdim. Bu qarqalıq nə deməkdir? Bizdə qarqa var. Ona görə mi? Qamış var. Ona görə mi? Deyirdilər, yox. Mənim dadıma çatan həmin mərhum coğrafiya müəllimim Eldar müəllim oldu. Onun əsl adı Balağaz Şirinov idi. Kənd arası Eldar müəllim deyirdilər. Bir dəfə dərsləyən 5-ci sinifdə, dərs alım ilk coğrafiya dərsində. Dedim Eldar müəllim, bizim kəndin adı Qarqalıq. Bu yaxşı çıxmır, təbiri cahit deyil, heç bizim bu zəhmətkeş xalqa, bu türk xalqına. Dedi, qızım dayan, mən səni olduğu kimi başa salaram. Bu kənd böyük bir tayfanın ardıcılıdır, davamçısıdır bura gələn cəmaat, elad. Biz köçəri tayfa olmuşuq, tərəkəmə kimi gəlmişik bura. Demək, şimal tərəfdən, Xəzər sahili, bu ovalığa şimal tərəfdən gəlmişik. Karikalu tayfası olub. Karikalu tayfası olub ilk tayfalar. Şamak tərəfi Əksədən deyirlər, Ağustava tərəfi deyirlər. Orada, indi bilmirəm hansı hadisələr nə olubsa, həmin hadisələrdən sonra Xəzər sahili, Xəzərin suyu çəkildikcə, vaxtı ilə Xəzərin suları Ərkivan dağlarına vururdu ləpələri. Orada indi də gəmlərin lövbər saldığı nişancaqlar qalır. Demək, Karikalı tayfası adı getdikcə deyimdən deyimə dəyişib, uğruyub da dəyişikliyə. Xalqın dilində Karikalı deməyiblər buna, Qarqalıq deyiblər. Çoxu qarqı ilə bağlayıb, qamışla bağlayıb, amma əslən belə deyil. Bu kəndin adı Karikalı kəndindəndir. Bunu mən toponimlərə əsaslanaraq sizə deyə bilərəm. Tatarıstanda belə bir oxşar kənd var. Onlar da müsəlman millətdə axı. Sonra Kırımda belə bir, Kırım tatarlarında belə bir kənd var. Karikalıq. Qarqalıq yox, Karikalıq. Onlarla Türkmen bağlılığı. Bağlılıq olub, böyük tayfa olub, Karikalı tayfası. Bir də ki, Türkmenistanda İran sərhədinə doğru da kənd stansiya olsun gərək ki, yanılmıramsa. Hələ belə bir qulağım da söz çalıb, Azərbaycanda da belə bir kənd. Bunun eynisi adlaşan kənd var. Ümumiyyətlə, biz böyük tayfadan yaranmış kəndli bu Karikalı. Bunu toponimə nəzər salanda, burada şərait yaxşı olduğuna görə Xəzər sahilində balıqçılıq, quşçuluq, kənd təsərrüfatını inkişaf elətdirmək, burada yaşayış insanlar üçün əlverişli olub. Öz maddi ehtiyaclarını ödəmək üçün köçüb bura tərəkəmə halında, elat halında gəliblər. Bəs istəməmişsiniz ki, bu Qarqalı adı dəyişsin, sizin o dediyiniz kimi Karikalı adı qayıtsın. Müraciət eləmişsiniz arası? Müraciət eləməmişik. Amma məsələn, ola bilərdi. Amma qulaqlarımızı o qədər döyənə gəliyib ki, bu adı. Elə biz Qarqalı qamışdı bu kəndi çevirik. Nə iş görür Qarqalıq kəndin cəmatı? Qarqalıq kəndinin ziyalısı da var. Nə kirlər, nə biçirlər, nə ilə məşğuldurlar? Qarqalıq kəndi əksərən yazda tərəvə çəkir, öz həyətində, kənarda. Ondan taxıl bitkilərə əkir, maldarlığı daha çox inkişaf edib, heyvandarlıq və qoyunçuluq. Bizə əlverişli şəraitdir. Düzənlikdəyik, yaşıl otluqdəyik, bizə bu daha sərfəlidir. Qarqalıq elə kənd təsərrüfatı, aqrar kənd demək olmaz. Bura ziyalılar məkanıdır. Burada şairlərimiz olub, rəhmətə gedib. Burada siyasət adamlarımız olub. Yaşayan da var Bakıda, Əli Cəfərov. Rəhmətə gedən mənim qardaşım Nazim Əliyev. Bosadından Qarabağ birinci döyüşündə vuruşub, leytinant rütbəsini daşıyıb. Tank qəlpəsinə dözüb, yaralı olub. Bizim ziyalılarımız çox olub. Bizim karafey sənətkarlarımız çox olub. Müəllimlərimiz, Balağa Şirinov coğrafiya müəllimi, Əsəd Orucov coğrafiya müəllimi, Həsənağa Həsənov, Bərxuda Həsənov. Çoxdur. Bizim çox karafey müəllimlərimiz, ümumiyyətlə ziyalılarımız olub kəndimizdə. İndi necədir vəziyyət? Uşaqlar oxuyurlar, canatırlar oxuyurlar. İndi uşaqlar mənə elə gəlir ki, texnologiyanı daha bizdən üstün mənimsəyirlər. Deyirlər, uşaq internetə girir, telefondan, sosial şəbəkədən istifadə edir. Layiqincə istifadə edirsəm, mən bu yaşda olmama baxma, mən bunun əleyhinə deyiləm. Uşaq daha aktivdir. Biz elə bir inkişaf eləməliyik ki, biz Sibir ölkələr səviyyəsinə çıxmalıyıq. Siz özünüz nə müəlliməsiniz? Mən ibtidai sinif müəlliməsiyəm. Günün bu günündə işləyirsiniz? Günün bu günündə də işləyirəm. Hələ 63 yaşım təzə tamam olub. Adınız nədir müəllimə? Adilə Əliyevə Gülseyin qızı. Hə, laf yaxşı. Hə. Demək, mən yeni texnologiyanın əleyhinə dəyirəm. Novatorluğu mən sevirəm. Gənclərə yol verməyi sevirəm. Məmnuniyyətlə mən vaxt çatanda çıxaram. Öz yerimi özüm hazırladığım müəllimlərə verə bilərəm.
Qarğalı kəndinin özümə borcu bilərəm ki, qarşısında da bəş şəhirəm. Üç şəhid oğlu verdi bu yaxında. Elvin Əzizov, Əfrail oğlu. Rafail Hüseynov, Teymir oğlu. Gürşad Xəlilov, Elşad oğlu. Mən bunlar şagirdlərimdir. Allah rəhmət eləsin. Allah ilə nərzi rəhmət eləsin. Qalanları salamat. Qazilər də var burada, onlar da mənim. Elə bayaq vurguladım ki, oğlum da vuruşdu. Sağ olun, var olun, sahib gəlmişsiniz. Mən sizin Xəzər kollektivinə öz təşəkkürümü bildirirəm. Bizim bu, balaca demək olmaz, 7 parça kəndisində Sovetlik bir kəndi olub. Sovetli önəmində də, indi də mərkəz bizdədir. Bu kəndimizi sahibsiz, gəlibsiz, bizə önəm veribsiz, bizə vaxt qızıl vaxtınızı ayırıbsız, diqqətinizi ayırıbsız. Ona görə sizə, bütün kollektivizə, rəhbərliyizə böyük təşəkkür edirəm, öz minnətdarımı bildirirəm, qalın qonağımız olun. Təşəkkür edirəm, çox sağ olun. Haranı gedim gəzim Qarğalığın? Qarğalığın gəzməli yerləri çoxdur. Var, özünüz deyirsiniz ki, qədimik bir kənddir. Məscidimiz var, qədimi günbəzdə hamamımız var. Hı-hı. Ondan sonra, nə deyim, qədimi evlər var. O dediyiniz hamama bizə apararsınız, baxaq. Apararam. Həm də yerində də tarixindən danışaq. Tarixindən danışaram. Neyini, gedək ora? Buyurun, gedək. Gedək. Durmayaq. Gəlin. Öz kəndini tanıtmaq mənim üçün şərəf işidir. Hiss olunur ha, qədimliyi. Qədimdir. Kənd burada məskunlaşandan onun hamam mədəniyyəti olub. Özünüz bilirsiniz ki, biz türkülər təmizliyi sevən millətik. Avropa özün deyir ki, mədəniyyətim inkişaf edib. Sivil ölkəyəm. Avropa hamamı bizdən götürüb. Adi, Azərbaycanın cənub ucqar olan kəndi, gələn tayfalar özləri məskunlaşandan bir neçə sonra bunu burada inşa ediblər. Mən hələ uşaq idim, 60 il bundan qabağa, nənəm tutub əlindən məni bura gətirirdi. Yəni o vaxtdan? O vaxtdan. Neçənci ilə qədər işləyib hamam? Hamam Sovet dönəmində işləyirdi. Sonra niyə işləmədi bə? Sonra hamı ev tikdi, bütün ümumiyyətlə Sovet dövründən sonra başladı böyük binalar, inzibati binalar. Ondan sonra belə tarixi abidələr istifadə eləmədi. Hər kəs öz evində özünə şərait qayırdı. Gör necədir, bizim kəndimiz Sovetliyin mərkəzidir, Qarğalıq. Bu 7 parça kənd. Bu hamama gəlib. Yəni bu Qarğalığa 7 kənd də tabi bəli. Olub. Hansı kəndlər idi onlar? Onlar deyim də sizə Qarğalıq, Kürdabazlı, Xalcallı, Qədirli, Eminli, Dəlləkli, Şəhriyar. Bu 7 kənd. 7 kənd. Hamısının cəmaatı bu hamama gəlirdi. Hamıya günlər ayrılmışdı. Kişilər gecələr, qadınlar gündüzlər. Hə. Belə gəlirdilər. Böyük iri hamamdı. Yəqin ki siz o olmasın, bu olsun filminə dəqiq baxmışsınız. Aha. İçi məşrubatın yunduğu hamam kimi idi. Eyni ilə. Eyni ilə. Xüsusi nömrəsi də var bunun içərdə. Ümumi nömrəsi də var. Ona görə mən fəxr eləyirəm ki, mənim ucqar kəndimdə yunmaq, təmizlənmək, paçlıq timsalı olan bu şərq üslubunda tikilmiş, şərq arnamətində tikilmiş belə bir abidə. Neçənci əsr deyə bilərik bu demək abidə? Demək ki, əgər biz kəndin bura 400-300 il əgər məskunlaşıbsa, kənd əhalisi bura gəlindən sonra yuvmağa, yəqin ki, onun ardınca da bunu tikər. Hazırda indi bu hamam kənd sakininin birinin həyətindədir, o qoruyur. Həyətindədir, o qoruyur. Ümid edirik ki, bunu aidiyyatı təşkilatlar bərpa elə, bizim bu tariximizi qoruya, bu tarix qorunsa, demək ki, Qarğalıq kəndi həqiqətən də qədimindən var. Bu tarix unudulmaz. Nə qədər ki bu tarixin döşündə, sinəsində gəzən igid oğlanları, qızları varsa, nə qədər mənim yüksək səviyyəli şagirdlərim varsa, nə qədər türk qanı varsa, nə qədər Qarğalıq, Eminli, Qədirli, Yeddi parça sakini varsa, bizim estafetimizi davam edəcək. Biz öz kəndimizi sönməyə qoymarıq. Biz öz kəndimizi Azərbaycanın köksündə bir ulduz kimi yaşadırıq. Çox sağ olun, təşəkkür edirik müəllimə. İnşallah şagirdləriniz, örgətiniz şagirdlərinin səsi sorağı yüksək səviyyədə gəlsin. Çox sağ olun, minnətdaram. Qarğalıq qanımdır mənim. Sağ olun, çox sağ olun. Damarımda qanımdır mənim. Qarğalıq bir parça Azərbaycanımdır mənim. Bunu sizə Adilət Umriz idi. Çox sağ olun, Adilə xanım. Bu yurdu sevən, bu torpağı sevən. Lazım olsa canını bu yurt yolunda qoyan bir ağbirçək ana dedi.
Çok sağ olun. Minnettarım Adilə müəllimə. Sağ olun. Sağ olun. Sağ olun. Hoş gəlmisiniz. A, gəlib bizim kəndimizə də çıxmışsınız. Hə. Hə, çox gözəl. Bizim kənd haqqında nə bir şey öyrənə bildiniz? Valla gəzirəm bayaqdan. Ki görüm kimsə işlə məşğuldumu, nə iş görürlər. Tarixindən də azdan çoxdan öyrəndim. Siz nəsə nəsə əkirsiniz? Hə, əkirəm. Əkinəcəkdə kartuşkadan filandan. Əkmişsiniz yoxsa əkirik? Əkmişəm, əkirik də. Hə, qaldı ki, inşallah mən də bir neçə bir neçə şeyləri məndən də siz inşallah öyrənərsiniz. Deyərəm sizə, siz də bundan halı olarsınız. Çox gözəl. Kənd haqqında. Ha, kəndimiz haqqında. Əslində biraz məlumat öyrənə bildim kənd sakinlərindən. İnşallah o mən də bildiklərimi sizə inşallah. Əla olar əslində. O zaman işləyə biz danışaq. Bu sahədə nə əkmisiniz? Ən çox nə əkmisiniz? Kartuşka əkmişik. Burada da inşallah xiyar falan. Bölmüşüz də. Ha, bölmüşük. Bu istədə nə planlaşdırırsınız? Burada da indi xiyar əkəcəyik inşallah. Aha. O tuğ ilə falan. Örtəcəksiniz. Örtülü, yəni belə deyək ki, aprelin axırı, mayın əvvəlində xiyar dərəcəyik inşallah buradan. Siz verin, mən sizə kömək eləyim, siz danışın. Hə. Bu yollar olmayıb. Qaldı ki, Bakıya da getmək üçün yolların olmadığına görə bir kilometrimizdəki Xəzər dənizinin sahilidir keçmişdə, hansı ki 1800-cü illərə qədər buradan Bakıya, Ağzı Səliyana o gəmilərlə gedib gəliş edirdilər. Bu yolların heç birisi yox idi. İndi şükür Allah, dəmir yolu da çəkildi. Bu da 30 neçənci illərdə oldu. Keçirdə bu ərazidə. Dəmir yolu. Bu çox 500-600 metrliyimizdən gedir. Gözəl asfalt çəkilib İran-Bakı yolumuz. Sonra belə qaz çəkilib. Qaz çəkilib kəndimizə, işıq çəkilib. Yol asfaltdı. Bəs niyə qarğalıq deyirlər? Heç eşitmişdiniz nənə babada? Qarğalıq, yəni kəndimizin adı haqqında müəyyən müxtəlif fikirlər var. O bəziləri qarğı ilə, bəziləri filandan. Amma belə güman eləyirəm ki, o dövlətin o tarixdə ki, bu hər bir kəndin yaranışı və adı qoyuluşu necə qoyulubsa, elə biz də onu qəbul eləyirik və ona da belə istinad eləyirik. Elə ata babalarınız deyib də, qarğalıq qarıldayır, ipək kimi parıldayır. Bax, çox gözəl də dediniz, yerində də vurğuladınız. Allah sizə də can sağlığı versin. Xoş gəlmisiniz. Elə siz gələrsiniz, daha da belə deyək, gəlişiniz bizim kəndin belə deyək ki, görünüşün, ondan sonra yaşayışın, açıb ki, o televizora ki, çıxardacaqsınız. Xalqımız, dövlətimiz, millətimiz bunu ki, görəcəklər. Bizə ən xoşdur, xoş arzularıyla. Çox sağ olun, Allah çox sağ olun. Belə xoş əhval-ruhiyyə ilə qarşıladı ki, bizi qarğalıq. Bizim bundan sonra gedəcəyimiz qapılar, məkanlardır. Bax, bizi belə İnşallah xoş üzlə qarşılayacaq. Sizin gəlişinizə bütün qapılar açıqdır. İnşallah əkdiyiniz bu torpaqdan bol bəhrəli bərəkət götürərik, ruzu götürərik. İnşallah götürərik. Kömək eləyin. Sizə? Hə. Əla, onda birinci kömək eləyim sizə. Allah canınızı salamat eləsin. Ki gəzə-gəzə nəsə tapmasan da istirahət etmiş olursan. Bizi dəyirmanın bu başında ölü buraxsalar, o biri başından diri çıxacaq. Elə olmayıb ki, biz hansısa bir yerdən əli boş qayıdaq. Məsələn, Əccələr və Qarğalıq kimi. Heç bir ad əsassız deyil. Bir dənə onu bildik. Biz suallarımızı verdik, onlar cavablandırdılar. Növbəti həftə görüşmək ümidilə. Hələlik.